Hər şeyə əsəbləşmək emosional və fiziki sağlamlığa təsir göstərir. Bu vəziyyətə təsir edəcək səbəblər arasında depressiya, stress, narahatlıq, yorğunluq və həmçinin bəzi vitamin, mikroelement çatışmazlığı ola bilər. Gəlin, sizə kömək edəcək bir neçə üsul deyim. Birinci növbədə sizi əsəbləşdirən səbəbi tapmağa çalışın. Daha sonra dərin nəfəs almaq və meditasiya texnikaları, fiziki fəaliyyət, gündəlik yürüyüş və idman hərəkətləri. Yuxu rejiminə diqqət edin, yəni kifayət qədər yatın. Qidalanmanıza diqqət edin. Kofein, şəkərli qidalar və zərərli qidalar əsəbilik hallarını daha da çoxaldır. Əgər özünüzdə hər hansı bir narahatlıq hiss edirsinizsə, vaxtında nevroloqa müraciət edin. Hər zaman sağlam olun. Sizin nevroloq Dr. Jalə Qarayeva.